videoya keçməsən Əbə kanalına abunə olmağı və videonu bəyənməyi unutmayın. Əbəşa Azərbaycan və Ermənistanı həll edilməmiş məsələləri birbaşa dialoq yolu ilə həll etmək üçün birgə işi davam etdirməyə çağırır. Turkustan azın xəbərinə görə bunu Əbəşa dövlət katibi Entoni Blinkin mətbuata bəyanatında bildirib. Entoni Blinkin Laçın yolunun əlavə mərhələtlarla birgə təcili açılmalı olduğunu qeyd edib. İrəliyə doğru yeganə yol sülh dialoq və bir-birinin suverenliyi və ərazi bütövlüyünə qarşılıqlı hörmət əsasında Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılmasıdır. Bununla yanaşı, Rusiya prezidenti Vladimir Putin Ukraynaya müdaxiləsində artıq uduzub. Tulkustan az xəbər verir ki, bu barədə ABŞ dövlət katibi Antony Blinken deyib. O, Ukraynanı və onun suverenliyini fərtdədən silmək və Rusiyaya birləşdirmək istəyirdi. Bu artıq uğursuzluqdur, deyə dövlət katibi bildirib. Bir müddət əvvəl Kiyevdə səfərdə olan dövlət katibi yenə də əmindir ki, Ukrayna bu müharibədə qalib gələcək.